Podiuma çıxıb soyunmağım üçün çox pul verməlidirlər. Fotoqraflarımın qarşısında rahat oluram, daha sərbəst oluram, tədbirlərdə açıq-səcıq geyinmirəm. Bu sözləri müğənni Dilara Kazımova Hər Şey Daxil verilişində deyib. Açıq-səcıq fotosessiyalarında söz açan sənətçi cəsarətli olduğunu deyib. O bildirib ki, bundan sonra da belə fotoları çəkdirəcək. Şəkil çəkdirəndə dəm oluram. İspirtli içkidən yox, özümə baxıb özümdən xoşum gələndə dəm oluram. Dilara sevgidən də söz açıb. Müğənni sevgiyə inanmıram. Münasibət qurmaq üçün hiss etmək istəyirəm. Sözlərini deyib.